Təhlükəsiz xam mal seçimi izlənə bilən təchizat zəncirlə, has sistemlərlə müəssisələr üçün artıq seçim deyil, prioritetdir. Minlərlə ailənin süfrəsində məhsullarımızın olması məsuliyyətimizi artırır. Bu sahədə həyata keçirilən tədbirlər ölkədə heyvan xəstəliklərindən azad zonaların formalaşmasına şərait yaradır ki, bu da öz növbəsində ixrac coğrafiyasının genişlənməsinə və ixrac olunan məhsul növlərinin sayının artmasına təkan verir. Unutmayaq ki, istehlakçının etibarını qazanmaq çətin olduğu qədər qorumaq da məsuliyyət tələb edir. Biz bu məsuliyyəti daşımağa hazırıq. Qida təhlükəsizliyinə nəzarət tək dövlətin deyil, hər kəsin işidir. Gəlin təhlükəsiz qida ilə sağlam gələcəyə birlikdə addımlayaq.